Asır murciə məzhəbi şirk edən insanlara müsəlman deyirlər və bu dəvətin də adını Əhl-i Sünnə vəl Cəmaət Sələf Salihin əqidəsi adlandırırlar. Şeyx, deməli, Alləmə Mahmud Şükri Əl-Əlusi rahiməhullah buyurur ki, və təsmiyyətu mən əbədə qeyrallahi muslimən fəhuvə ən yualicə əqləhu əhvəcu minhu ən yuqamu aleyhi əd-dəlil. Allahdan başqasına ibadət edən kəsi müsəlman adlandıran kəs öz əqlini müalicə etməyə daha çox möhtacdır ki, nəinki ona Qurandan dəlil qoyarsın qabağına. Allahdan başqasına ibadət edən kəsi müsəlman adlandıran kəs öz əqlini müalicə etməyə daha ehtiyacı var, daha möhtacdır ki, nəinki ona dəlil deyəsən. Yəni birisi gələr, müasir murciə məzhəbindən birisi, şirk edənə müsəlman deyərsə, ona dəlil qarşısına qoymağa ehtiyac yoxdur. Normal söz deyil bu, şirk edən insan müsəlman ola bilər. Zinakara iffətli deyilə bilər, deyilə bilməz. Və yaxud da bir qeyrətsiz insana, bir şərəfsiz insana kişi namuslu deyilə bilər, deyilməz. Necə olur şirk edənə müsəlman deyilir.